Yandı gəzənlər. Jackpot axtaranlar. Turan, bu nədir? Jackpotun jackpotu. Tarixdə bu qiymət olmayıb. Yoxdur. Azərbaycan tarixində ona görə də kim birinci nə satır bizə çıxır. Alan da birinci bizə çıxır, satan da birinci bizə Bəli, çıxır. bəli. Brend olmaq başqa şeydir. Da, indi Turan, başqalarının xətrinə dəyməsin. Hardayıq? Mərdəkanda. Dostlar, Mərdəkanda ən gözəl bir əhatəsində 6 sot kupça xüsusi mülkiyyət, 6-sının da kupçası var. Yaşayış təyinatlı, sənəd yerində. Bax bu zabora görə deyinirdilər ki, bu zabor niyə dağılıb? Bunu bir dəfə çəkdik. Dərhal həmin saat behləşdik. Gözlədik da indi günah bizdən keçdi, pulu düzəlmədi. Problemə görə yox. İnanın ki, təməli 60-ın 80-ə beton. Bax bu zabor kupça da ay millət, kupça. Yazmayın ki, niyə dağılıb? Külək dağıdıb. Vallah bunu külək dağıdıb. İki qonşu verin əl-ələ, daşınız var. Örün, yəni ev sahibinə deməyin o zaborda sən ördür, yəni ördürməyəcək bu başdan. Evin hər tərəfinə keçid yeri var. Beton, kolon, monolit torpağının dəyərindən ucuz qiymətə satır. Burada torpağın qiymətini gəlin öyrənin, sonra qiymət söhbəti eləyin. Yenə də endirim amma eləyərik. Yenə də eləyərik, biz mərhəmətli millətik. Kolonları gördünüz, betonu gördünüz, monoliti gördünüz. Burada belə baba baba belə gözəl bisetkanı gördünüz. Ha, daxil olaq evə. Sahilə can alır. Ortalar belə qoşadı. Mən şok oldum şəxsən. Həqiqətən İnan də ki, insan, ara hə, betonuna bax monolitlərə. insan bu dəqiqə deyir ay Allah, nəyimi satım gəlin bunu alım. Satılası nə var? Nə bir pul yığdıq vaxtında, nə bir qızılımız oldu, nə bir bəxtimiz oldu. Allah hər tərəfdə qurutdu qurban olduğum. Bura nədir? Günümüzə şükür. Əsas odur bəli, canımız bəli. Şükür, sağlamdır. şükür, bəli. Burası belə mətbəx. Bax gördüyünüz qoşa divardır. Dostlar, burada nədir? Yataq otağı. İndi başlayacaqsınız ki, bax bunun sanitar qovşağı hardadır? Ev yiyəsi deyir burada. Buranı nəzərə alıb görürsüz arxada nə qədər keçmək üçün yeri var geniş. Burada bir dənə sanitar qovşağı tikirsən və yaxud da bu pilləkanın altına da sala bilərsən, amma gözəli buradır. Pilləkanlar sən canın nətər qalxırsan, rahatçılıq hiss eləyirsən. Çox, çox rahatdır. Hə. Bax Nə betonlara hündür baxın. deyil, nə qalın Ay millət, deyil. üstü belə. də betondur. Bu yazıq nə tiksin, neynəsin? Buna bax. Üstü də betondur. Kolonları göstərdim. Hə. Hamısı kolon, beton. Dostlar. Çornukatına qədər vurub. Bundan o tərəfə nə istəyirsiniz? Burada belə yataq otağı. Sahilə, burada bir yataq otağı, balkonu var. Hamam tualeti neynibdir? Belə uzun eləmişəm ki, birini ümumi hamam tualet, birini də bu yataq otağından qapı açsınlar, birini də oradan eləsinlər. Hə, İki dənə. Qəşəng. Proyekti sən canın nətərdir, səmimi. Superdir vallahi. Əhatəsi həqiqətən. nətərdir? Hamısı villalardır. Baba, baba, bu hələ belə getsəm görəcəksən milyonluq evlər. Maşallah ölkəmizdə Gedən evlər, inkişaf. eşklər, ürəyimiz neynir açılır. Tək millətimiz var olsun. Amin, Nömrəni amin. denən 0.50 qiymət. hə, 142 min manat. Doğru. Torpaq burada 30 min manatdır. 6 evranda 3-ə nə qədər eləyir? 180 min. 180 min bu satır torpaq qarışıq. 142 min manatı ver bu evə sahib ol. Bu il 0.50 756 00 47 756 00 47 dostlar. Behini ver gedək alqı satqıya. Promoy asan xidmətə. Bir dənə neyinin? Takip atın, rəy yazın dostlar. İnanın ki bu nədir? Bundan da yaxşı variantlar çıxacaq qarşınıza. Mən şok oldum. Ev Bu şokdur. Hələ biz nə qəşəng edəcəyik? tikilib. İzləyiciləri çox şoka salacağıq. Takip atıb rəy yazsınlar.